Trendyol'dan Anadolu Pazar Çarşısı adlı bir səhifədən bir neçə xırda xuruş ucuz qiymətə məhsullar aldım. Hal-hazırda stokda olan hər birinin linki mütləq storydə və highlights bölməsində olacaq. Bu, hamamdan çıxdıqda yeri islatmamaq üçündür, çox da elə keyfiyyətli deyil, qiymətinə görə normaldır. Linkdə sevimli ev heyvanlarınız üçün də müxtəlif məhsullar almışam, bunu da mən sifariş etmişdim və Lucy xanım çox bəyəndi. Linkdə həmçinin müxtəlif qəliblər də var, bir neçəsini sifariş etdim, çox bəyəndim. Bunları nəinki buz üçün, şokolad üçün, jelibon üçün də istifadə etmək olar. Belə təkli silikon qəlib də aldım, ayı formasındadır, çox şirin görsənir. Şokolad işi ilə məşğul olan xanımlar da girib linkdə maraqlı qəliblər tapa bilər. Digər sifariş etdiyim qəlib isə belə qızıl gül formasındaydı, bunun da forması çox xoşuma gəldi. Hətta içinə süt döküb qəhvənizə əlavə edə bilərsiniz, məncə çox estetik görünür. 3 stəkan da sifariş etmişdim. Təəssüf ki, bunlar artıq satışda deyil, amma yenə də çəkib göstərmək istədim. 3 dairə formasında çox maraqlı görünüşü var. Bunları mən daha çox video üçün almışam, nə yalan deyim. Digər sifariş etdiyim belədir, mən bunu nədənsə göbələyə oxşatdım. Və içində ən bəyəndiyim bu holografik stəkan oldu, hətta trubuçkası da var. Şüşədəndir. Linkə aldıqlarımdan savayı çox maraqlı məhsullar qoymuşam, odur ki, keçid alıb diqqətlə baxa bilərsiniz.